Bismillahirrahmanirrahim. Allah'ın rahmeti, salamı ve bereketi üzerinize olsun. Bağlamamız gelip çıkıp burada qol saati olmalıdır. Qadın qol saati. Bağlama yaxşı vəziyyətdə gelip çıkıp. Görək, saat özü nə vəziyyətdədir. AliExpress.com səhifəsindən sifariş olunur. Saata baxanda bilinir ki, çox keyfiyyətli saatdır. Bağı diqqətlə baxsanız, bağı əvvəlki saatlardan çox fərqlənir. Saatların bağından çox fərqlənir. Yəni, keyfiyyətli materiala oxşayır. Bu da üstündə onların bir kası. Saatın öz materialı və dizaynı çox gözəldir. Şüşəsi gördüyünüz kimi üstü bir qədər qabarıq formada. Sadə və gözəl dizayna malikdir. Material da parıltılı metaldandır. Bəyənləsi bir saatdır. Mən özüm də çox bəyəndim. Keyfiyyətli və gözəl maldır. Məsləhətlidir. Çox bəyəndim. Əgər siz də bu videonu bəyəndinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Digər videolarımız barəsində xəbərdar olmaqdan ötəri, əgər abunə yazılmamışsınızsa, abunə də yazıla bilərsiniz. Həmçinin onu deyim ki, bu saatın linkini, sifariş olunduğu saytın, aliexpress.com saytının linkini aşağıda yerləşdirmişəm. Video haqqında məlumatda, yəni istəsəniz, baxa bilərsiniz və sifariş edə bilərsiniz. Sağ olun, Allah amanında.